Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Daxili işlər orqanlarına yeni təyinatlar olub. Daxili İşlər Nazirliyində imzalanmış müvafiq əmrlə Nərmanov rayon polis idarəsi rəisinin əməliyyat işləri üzrə mavini, polis polkovniki Hikmət Vəliyev vəzifəsindən azad edilib. O, Saatlı rayon polis şöbəsinin rəisi təyin olunub. Bundan başqa, Oğuz rayon polis şöbəsinin rəisi, polis polkovniki Vüqar Əliyev rotasiya qaydasında vəzifəsindən azad edilərək, İsmayıllı rayon polis şöbəsinin rəisi təyin olunub. İsmayıllı rayon polis şöbəsinin rəisi, polis polkovniki Şəmşir Kazımov isə müvafiq əmrlə Göygölün polis rəisi göndərilib.